sizin ən çox maraqlandıran suallar ətrafında cavab verəcəyəm. Və təbii ki, bugün insanların ən böyük problemlərindən biri qəbizlikdir. Və qəbizlik insanın ömrünü qısaldır. Elementlərin, vitaminlərin sorulmasını çətinləşdirir və pozur. Ona görə saçın tökülməsində də, dəridə olan səpkilərin əmələ gəlməsində də, sinir sisteminin pozulmasında da, orqanların normal qidalanmamasında da qəbizliyin böyük bir rolu var. Çox təəssüflər olsun ki, bugün insanlarımızın onu dəyərləndirmirlər və insanlar var ki, ayda bir dəfə, 15-20 gündə bir dəfə böyük bayra çıxırlar. Bu isə xərçəng xəstəliyinin əmələ gəlmə faizini artırır. Bu baxımdan da mütləq çalışmaq lazımdır ki, gündə 2 dəfə, ən azı bir dəfə mütləq böyük bayra çıxılmalıdır. Onun üçün də əgər bu problem yaşanırsa, mütləq disbakteriyozu nəzi səkilməlidir. Burada aydınlaşdırmalıdır qurd xəstəlikləri və eyni zamanda bağırsaq çöplərinin bir-birinə olan nisbəti. Yəni, o normadan daxilində olmayanda disbakterioz olur və dediyim kimi həzm sistemi pozulur, bu adamlarda çöp əmələ gəlir, qıcqırmə əmələ gəlir, gəyirmə olur və qəbzlik son nəticədə onların yuxusunu pozur, əsəbini pozur, həyatını pozur, yaddaşını pozur və saçın tökülməsinə, dəridə səpkilərin əmələ gəlməsinə, yəni hər bir orqana təsir etmək gücündədir və onun da müalicəsində çox geniş şəkildə biz təbii mərhəmlərdən istifadə edirik. Əvvəlcə nəzi səkdiririk, aydınlaşdırırıq, disbakterioz var, qurd xəstəlikləri var. Onu aydınlaşdırandan sonra müalicə edirik. Və təbii ki, müalicədə də məlhəmlər çox önəmlidir. Sülədə aloe tərkibli, çapıq otu və baldan hazırlanan məlhəmlər. Balda təbii ki, təmiz olmalıdır və balın təmiz olması onun rəngindən, şəffaflığından, dadından və görünüşündən çox asılıdır. Bu baxımdan da bu təmiz baldır. Bu baldan hazırlanan məlhəmlər də olduqca effektlidir. Və balı həmi dəriyə çəkmək olar, həmi daxilə qəbul etmək olar, həmi ağrıyan oynaqlar, oynaq nahiyələrinə müxtəlif bitkilərlə və yaxud da ki, qarışdırıb istifadə etmək mümkündür. Yəni, sarımsaqla, limonla və digər vasitələrdən istifadə etməklə. Və eyni zamanda, əgər faringit varsa, boğazda ağrı varsa, bal bir çay qaşığı ağızda sorulur və hər 2 saatdan bir təkrar olunur, orada infeksiyanın əmələ gəlməsinin qarşısı alınır və faringitdən azad olunur. Eyni zamanda, qəbizliyin müalicəsində tut bəhməzindən də istifadə etmək mümkündür. Bir xörək qaşığı gündə 3 dəfə bir stəkan suda, isti suda həll olunur və yeməkdən yarım saat əvvəl qəbul edilir. Çox gözəl effekt verir, öd qovucu xüsusiyyəti var, həzmi normallaşdırır. Və eyni zamanda bizim hər zaman olduğu kimi insanları maraqlandırır baş ağrısı. Çünki bilirlər ki, baş ağrısının müalicəsi dünyada yalnız bizə məxsusdur. Yəni, premium klinikasının təbii üsullarla müalicə mərkəzində bu baş ağrısının həlli var. Baş ağrısı, yəni miqren formasında. Digər tutaq ki, baş ağrıları hər bir halda aradan qaldırmaq olar. Yalnız miqrenin müalicəsi hələlik dünyada yoxdur. Dediyim kimi, premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Və orada da biz geniş şəkildə ağrıdan, apiterapiyadan, ağrı ilə sancmadan istifadə edirik, qurbağadan istifadə edirik və zəldən istifadə edirik, ağrı məhsullarından istifadə edirik, baldan hazırlanandan, müxtəlif məlhəmlərdən istifadə edirik, çiçək tozundan, ağrı südündən, vərəmdən və digər ağrı məhsullarından geniş şəkildə istifadə edirik, bitki dəmləmələrindən və mumiyadan geniş şəkildə istifadə edirik. Və təbii ki,
Arı zəhəri, bəlkə öz tanışları və bu da zəhəridir, onun iynəsidir və axıra qədər o gedir və zəhərini tökür və son nəticədə öz effektini göstərir. Yəni, niyə göstərir? Mən o, yəni, qorxu hissini qaldırmaq üçün, orada qorxulu iş əsas odur ki, sağlamlıq olsun. Və əgər doğrudan da bu ağrılar, migren ağrıları başlayarsa və gəlib bir tərəfi tutarsa, daimi olaraq və yerini dəyişib sağ-sol tərəfdə bu ağrılar şiddətli tutarsa, o zaman həmin nahiyə isti qrelikə qoymaq, ayağı isti suya qoymaq, kofi dəmləyib içmək və nişatrist kamfor ayağına masaj eləmək, banka qoymaq, hamısı effekt verir. Ancaq şiddətli ağrılar olarsa, o zaman mütləq, dediyim kimi, premium qliniklasının təbəssürlərlə müalicə mərkəzində onun çarəsini tapa bilərsiniz. Və bir mənalı şəkildə migren xəstəliyinin ayrı-ayrı formasında, həm boyun formasında, həm alın formasında, həm gicgə formasında, həm burun formasında siz tam fərqli-fərqli şikayətlərlə müraciət edə bilərsiniz. Bizə ən çox gəlir haymorit və yaxud frontit adından. Gələndən sonra məlum olur ki, onun xəstəliyi migrendir. Və eyni zamanda təbii ki, bu xəstəliklərin müalicəsində, migren xəstəliyinin müalicəsində zəlidən də geniş şəkildə istifadə edirik. Və orada təbii mən göstərmirəm öz üzərimdə, xüsusi nöqtələrə qoyulur və o xüsusi nöqtələrdə də zəlin tərkibində 200 zəldən artıq olan qiymətli maddəni verir və xüsusilədə ən qiymətlisi hürüdün fermentidir, qanun duruldu. Zəli qoyduran adamlar 6 ay infarkt, insult, tromb əmələ gələ bilməz və bugün dünyada 40 yaşından yuxarı bütün insanlar aspirin qrupundan olan həblər qəbul edirlər, o da turşuluğu artırır, bəzən qanaxmaya gətirib çıxara bilir. Ancaq zəli qoyduran adam 6 ay infarkt, insult, tromb ola bilməz. Bu baxımdan da migren xəstəliyinin müalicəsində də qanun durulduğu üçün beyin toxumasının qidalanması, qanla, oksigenin təminatı yaxşılaşdığı üçün baş ağrısının migrenin müalicəsində geniş şəkildə istifadə edirik. Və bizim bugün ən çox istifadə etdiyimiz vasitələrdən biri zob xəstələrinin müalicəsində qurbağadır. Qurbağa da 3000 ildən artıq Çində zob xəstələrinin müalicəsində qurbağadan istifadə edirlər. Və mən özüm də, məndə düyünlü zobdur və hər zaman ağrı zəlidən başqa qurbağa ilə geniş şəkildə istifadə edirəm. Birinci gündən yuxu dərinləşir. Qurbağa ilə həm yuxusuzluqda, süd vəzinin mastopatiyasında, oynaq xəstələrində, prostat vəzinin adenomasında və xüsusilə də tez yorulanda və boğaz nahiyəsində bəzən görürsən boğulma, bronxial asma da əvəzsizdir, bronxit də əvəzsizdir. Bir uşaq gətirmişdilər bronxial asma ilə və biz, mən ona qurbağanın nəfəsi ilə elə vəziyyət yaratdıq ki, orada nəfəs aldı və qısa müddətdən sonra o bronxial tutma buraxdı. Və o uşaq uzun müddət o tutmadan azad oldu. Və mütləq qurbağa ilə müalicədə qurbağanın növü bilinməlidir, zəhərlidir, zəhərsizdir. Və necə bağlanmalıdır, necə saxlanmalıdır, xüsusi qaydada qurbağa yetişdirilməlidir və istifadə olunmalıdır. Gördüyünüz kimi biz onu artıq müasirləşdirmişik və çox rahat şəkildə bağlaya bilirik və qalxanların vəzi nahiyyəsində mən bu şəkildə bağlayırım. Və artıq öz fəaliyyətini göstərir. Qalxanvari vəzinin strukturunu normallaşdırır. Qurbağa qoyulan adamda heç vaxt xərçəngə meyilli ola bilməz.